El Buruc, Bürcüler Suresi, Mekkeden nazil olmuştur. 22 ayadır. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. vel <laughs> Andolsun olsun olan göye, O yevmül mوعud. Ve and olsun va'd güne. Kıyamet gününe. وشاهد. Vand olsun Uhud hadisəsini müşahidə edənə və onların müşahidə etdiklərinə. Uhudda yandırılanlara, öz ümmətinə şahid olan hər bir peyğəmbərə və onun ümmətindən şahid olduğu hər bir salih şəxsə. Axirətdə bütün keçmiş peyğəmbərlərə şahid olacaq İslam peyğəmbərinə bu onun şahid olduğu kəslərə axirətdə insanların əməllərinə şahid olan hər bir mələyə onların şahid olduğu əməli salih insanlara Allah evini ziyarət edənlərə şahid olan Həcrul Əsvadə və onun şahid olduqlarına Ölüm olsun o hendey sahiplerine, onlara karşı çıkan müminleri, odla dolu hendeyi atan kafir ve zalim şaha ve onun kümeyçilerine. <Sessizlik> o odunla dolu şöylelenen ateş, O zaman onlar odun ətrafında tamaşa etmək üçün yığılmışdılar. وَمَا يَفْعَلُونَ بِالْمُؤْمِنِينَ شُهُودٌ və möminlərin başlarına gətirdiklərinə tamaşa edirdilər. وَمَا Onlar müminlere yalnız sıfetleri ve işleri hem dolunmuş, yenilmez güdret sahibi olan, Allaha iman gətirdiklərininə görə eyb və irad tuturdular. O Allah ki bütün göylərin və yerin həqiqi mülkiyyəti və malikiyyəti ona məxsusdur. Çünki yaradılış, qorumaq və tədbir, bunların hamısı onun əlindədir. Allah hər bir şayə nəzarətçi və şahiddir. İn-nəlləzi فتن المؤمنين والمؤمنات ثم لم يتوبوا فلهم عذاب جهنم ثم لم يتوبوا فلهم عذاب جهنم məwələhum məzabul hariq şükrəsiz mömin kişilərə və möminə qadınlara əzab və işkəncə verib sonra da tövbə etməyən kimsələr üçün cəhənnəmin cürbəcür əzabı və yandırıb yaxan atəş əzabı vardır bu ayədə ilk üç andın məqsədi göstərilir və 4-cü ayədən 9-cu ayəyədək and içilənlərin başlarına gətirilənlər şərh edilir. İn Həsis iman gətirib salih əməl edənlər üçün evlərlərin və ağaclarının altında çaylar axan cənnətlər vardır. Budur böy ürtuluş. İnna Rabbikə <Sessizlik> leşidid. Həqiqətən sənin Rəbbinin qəhri, intiqamı çox şiddətlidir. Həqiqətən, məxluqları yoxdan var edən və öldüydən, məhv olduqdan sonra yenidən əvvəlki halına qaytaran odur. Və Huval-Ğafurur-Rəhım. Odur, itaatkarları bağışlayan və çox sevən. O Erşin sahibi, varlıq aləmində hökm sahibi və zât və sifətləri baxımından şanlı şövkətlidir. İstədiyini qudratla yerinə yetirəndir. O qoşunların Allahın və onun peyğəmbərlərinə qarşı qoşun çəkən keçmiş ümmətlərin xəbəri sənə gəlib çatdı mı? Firavun və Samud Firavun və Salih peyğəmbərin qövmi olan Samud qoşunları necə məhf oldular? kəfuru fi təkdib yalnız onlar təqsib etmədilər sənin gövmündən kafir olan kəslər daha şiddətlə inkar etməkdədir vəllahu Halbuki Allah onları her cehetten, vücud, el ve güdret bakımından ehati edendi. Onların bütün ixtiyarı Allah'ın alındadı. <Sessizlik> Bu kitap sehr ve əfsanə değildir. Əksinə, o okunmalı şanlı şöfketli bir kitaptır. Bel Kur'anum mecid. O yalan, tahrif, şeytan ve cinlerden korunmuş lüftedir. Lövh-i yazılmıştır.